Yayımı Baksel'in desteğiyle izliyorsunuz. Yarım müdafiənin mərkəzi Domgioni və Toma sağ cinahda, Doye sol cinahda, yanında Vargas və ön xəttdə isə Bayrami və Gilemon. Bax belə, düzülüşlər məhz bu cürdü yığma komandamıza uğurlar, sərfəli bir nəticə arzusu ilə oyuna başlayırıq. Qapçı Kamran İbrahimov, Anton Krivatsyuk. Ötürmə dəqiq deyil, Krivatsyukdan top ikisi təhlükəli ola bilər, qapıya zərbə, yaxşı qurtardıq. İkinci yer topla çox irəliyə bilmədi və indi qonaqların hücumu, Bayrami sürətlə irəliyir, Bayrami 3 futbolçunu özü ilə apardı, qapıya zərbə və son anda Krivatsyuk özünü çatdırdı. Nidoyenin topu qapıya göndərməsində mani oldu, bax bu epizod çox təhlükəli bir epizod kimi yadda qalır qapımız qarşısında. Duran Manafov, İbrahimli topa toxuna bilmədi amma Hacağa, top onun qarşısına düşdü, Hacağa sürətlə irəliyir, bir qədər cinaha ötürməsini etdi Hacağa, Ozan Köhçü topladı, Ozan qapıya zərbə indirir, qapçı! Ozan Köhçünün zərbəsi çox təhlükəli oldu amma Antoni Rasiopi. Ozan Köhçü bir qədər mərkəzə gəlir, dayandı, kimi ötürəcək? Fərid Nəbiyev. İkinci yer, ötürmə gəlir, cərmə meydançasına, başla zərbə var, top rəqibə dəyirə meydandan çıxır və küncdən zərbə olacaq o zonaya. Amin Seydiyevin zərbəsindən sonra top çərçivə girirdi, rəqib qarşıda kəsdi, ötürmə gəlir və qapçı top qapıdan keçmədi, inanılmazdan mazqala hesab açacaqdıq. Baş zərbə, daha bir zərbə, oy, top dirəkdən, təkrar zərbə. Yenə olmadı burada oyundan kənar vəziyyət var, amma bundan əvvəl iki dəfə necə oldu ki top qapıdan keçmədi? Domgioni, yenə Domgioni topladı. Nidoye hələ ki topla irəliyir. Qapıya zərbə, top ayağına yaxşı oturmar, təkbətə epizod və top qapıdan keçir, təəssüf. Hesab açılır, qonaqların 10 nömrəsi Bayrami. Cərmə zərbəsini isə Bayrami yerinə yetirəcək. Bayramidən ötürmə gəlir. Təhlükəli ola bilər. Qapıya zərbə. Amma təhlükəli deyildi Gilemin onun bu zərbəsi və qapçı Kamran İbrahimov çətinlik çəkmədən topu götürür. Anton Krivatsyuklu oynadı. Krivatsyuk. İndi hücum axtarışındayıq. Doğan öksüz geriyə rəqibə ötürmə. İsmail kimi ötürəcək. Fərid Nəbiyev düşündü. Bir qədər qeyrdəyə götürmə alınır burada. Vargas. İsveçrə komandası artıq gördüyümüz kimi daha çox əyik hücumlar üzərində oyunu qurur. Nidoye irəliyir. Nidoye onu dayandıra bilmir yələyik, amma bir qədər ləngiməsi var. Və İsmail İbrahimli də topu götürə bilmir. Rəqibin hücumu Sidler hücuma qoşulub. Sidler cərmə meydançası qapıya zərbə. Qapçı Kamran topu geri qaytarır. Daha bir zərbə var qazsan. Dəqiq deyil, top qapını aralı keçdi. Tələsmək lazımdır, dayanmaq lazım deyil. Dərhal elə mümkün qədər tez. Hacağa, ötürmə oyundan kənar vəziyyəti yoxdur, Ozan Köşkü istiqamətində, Ozan cərəmə heçəz daxil oldu, Ozan kömək lazımdır. Ozan zərbə qapçı, barış qapçı özünü çatdırdı, oy, daha bir şans əldən çıxdı. Elvin ötürmə gəlir, qapı qarşıda, yüksəkdən getdi top, Ozan Köşkü, qarşıqlıq var, amma qapçı topu tutdu, ay. Süleyman Əhmədovun yüngül bir toxunuşu, son anda qapçı. Rövlandan ötürmə, Ozan Köhçü, Cərməncəsində, Ozan zərbə qapçı, təkrar zərbə və penalti varmı? Yox, oyundan kənar vəziyyət, təəssüf. Top qapıdan keçir, amma oyundan kənar vəziyyət. Elvin Cəfər Quliyev çatdı topa. Elvin ötürmə gəlir, qapı qarşısında, başla zərbə, oy, alınmadı, Krivatsyukun baş zərbəsi, top çərçiviyə getmədi, təəssüf. Hakim bizə bir cüm şansı da verir, ki, irəli. Bəs indi necə, Rövlan qapıya zərbə, top rəqib oyuncunun əlinə dəymişdimi, qapçı topu götürdü. Sanki dirsəyə mi dəymişdi, bir təəssürat yarandı. Əlbədinə bitki idi, yaralı idi, hakim bildirdi ki, əllərini açmaqla burada əllə oyun yoxdur dedi. Artıq əlavə olunmuş 5-ci dəqiqədə gedir, son dəqiqələr ucunda keçirdi, bitdi.